Bugün rəşadətli ordumuz işğalda olan bir neçə strateji yaşayış məntəqəsini düşmənin tapdağından azad edibdir. Şəhidlərimiz var. Xəyallarım vardı mənim, öz dünyam vardı mənim, sevdiyim vardı mənim, sevgilim vardı. Ama ben şehit oldum, yerim güzeldi, tek ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun, vatan, vatan sağ olsun. Benim çok değilecek sözlerim vardı, yüreğimde kaldı benim, bir vatanım var Azerbaycan'ım, doğma diyarım. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun, vatan, vatan sağ olsun, vatan, vatan sağ olsun.
Arkadaşı Rövşən öz şiirimi şəhid üçün təqdim edirəm. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı, adın tarixlərə yazdı qardaşım. Haqqın dərgahına qalxdı qardaşım. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı qardaşım. Haqqın dərgahına qalxdı qardaşım. Şəhidlər qoymadı ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım. Bu vətən savaşı xalqın ruhudur. Şuşa baş tacımız sizsiz şanın. Tacını bəzəyən qızıl zərsiniz. 2783 şəhid bu xalqın dinində ta əzbərsiniz. 2783 şəhid aydın səmalardır, açıq alındı. Sizin sayənizdə Ağdam azaddı, Kəlbəcər alındı, Laçın alındı. 2783 şəhid Xudayar səsində vətən sözsüz. Qarabağ uğrunda təkcə şəhid yox, həm də Qarabağın artıq özsüz. Bizlərə haqqınızı halal eləyin. Sizlərin hər addım izi vətəndir. 2783 şəhid, 1245 yaralı igid, yüzlərlə qəhrəman qazi vətəndir. Səkkizi sentyabr çağırış gəldi və zəhnlə telefon zənginə çağırdıq. Gecə ilə gəldi, səhər getdik bankomata. Oradan Ucar rayon hərbi hissədən yola saldıq, təntənə şəraitdə. Hansı istiqamətə getdi öncə? Öncə Ağcabədi istiqamətdə, orada oldu. 5-10 gün ondan sonra apardılar Füzuliyə. Füzuli, Cəbrail, Xocəmət istiqamətdən döyüşdə yaralandı. Yaralandığını ne zaman bildiniz?
Narahat olmur, mən yaxşıyam. Ağırıncı zəngi də 30 oldu. Yenə danışdı hamımıza, atası ilə danışdı. Atası ilə dedi, ata mənə fəxr eləyə bilərsən. Yəni, narahat olma, biz Xocavənd Şuşa istiqamətində də bizi yuxarı qaldırırlar. Ola bilsin, danışa bilməyə də narahat olmayın. Axırıncı zəngi onda oldu. O atasının belini qırdı, bizim ürəyimizi yandırsa da biz fəxr edirik onunla. Fəxr edirəm ki, Fikrət belə oğluymuş. Noyabrın 8-i biz onun şəhidlik xəbərini aldıq. Prezidentimiz Şuşanın alınmasına elan eləyəndə. Elə bir o orada dedi axı, şəhidlərimiz var, kədərli. Elə bir o bizə, Allah'a and olsun, elə bil ki, mənim ürəyimə danmışdı. Elə bir mənə düşün, deyir ki, şəhidimiz var. Ondan 40 dəqiqə zat keçmədi, bizə xəbər gəldi. Elə bu Mahir müəllim də öz qohumumuzdur. Eşimdə, yoldaşımın qohumudur. Gəldi, xəbər verdi bizə. Ondan biz daha belə fəxr edirəm. Fəxr edirəm ki, o heç vaxt, yəni şəhidlərimiz unudulmur. Adları tarixlərə yazırdı, zəfərlərə ucaldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qalanlara da Allah kömək olsun. Axı Zəfə sizlə nə zaman əlaqə saxladı, Fikrət, sözləri, son sözü, nə oldu? Axırıncı danışığı zəngi 30-u oktyabrda oldu və dedim, atam mənlə fəxr eləyə bilərsən. Mən də gəldim evdə danışdım, biraz kövrəldim ki, bu niyə belə deyir. Sorundan sonra əlaqə kəsildi. Özü də dedi ki, bəs ata, ola bilsin zəng eləyəmirəm, darıxma. Bizi qaldırdılar yuxarı, telefon tuta bilmir, tutmaz, darlıq azad olmaz. Və elə də oldu. Yaran qalmayayım, bəli. Mən bir ata kimi fəxr eləyirəm ki, oğlum vətən uğrunda şəhid oldu və bütün şəhidlər Allah rəhmət eləsin. Ali başqanımdan can sağlığı, şəhidlərin qanı yerdə qalmadı, qazilərə də rəhm diləyirəm. 1997-ci il Ucar rayon Müslüslük kəndində yaşayan Məmmədovlar ailəsi xoşbəxt günlərin birini yaşayır. Körpə Fikrət bu ailəyə gəlişi ilə ailənin sevincinə sevinc qatır. Atasının qayğısı, anasının candan çox sevdiyi laylaları, oxşamaları ilə günü gündən böyüyən Fikrət, Müslüslük kənd şəhid Əhliman Məmmədov adına orta məktəbə ilk qədəmlərini qoyur. Elə ilk gündən Fikrət məktəbdə müəllimələrinin, şagirdlərin sevimlisinə çevrilir. Güləriz, çalışqan, sakit təbiətli Fikrətin güləriz-i birdən gülüşdən məhrum olur. Uzun müddət ağır xəstəlikdən əziyyət çəkən anası dünyasını dəyişir. 9 yaşlı Fikrətin gözündə həyat birdən qaranlığa çevrilir. Ümidlə hər gün anası ilə gözəl xəyallar quran Fikrət ağlını belə gətirə bilməzdi ki, onu bağrına basıb, öpüb qoxlayan mənim igid oğlum, böyü, anana, vətəninə, xalqına layiqli bir oğul deyən anasının səsini eşitməkdən zalim əcəl onu ömürlük məhrum edəcək. Fikrət azyaşlı bacısı ilə uzun müddət nənəsinin qayğısı ilə böyüməyə məcbur olur. Günlər, aylar, illər keçsə də Fikrətin hər gün anasız keçirdiyi günlər onun yaralı ürəyinə məlham qoymur. Bacısına hər zaman, bacı, mən anam üçün çox darıxıram. Mən anama sarılıb, onu öpüb, qoxlamaq, isti qucağında yatmaq istəyirəm deyərdi. Mən nə zamansa anama mütləq qovuşacam deyərək özünə təsəlli verərdi Fikrət. Məktəbdə Xocalı faciəsinin anın gününə həsr olunmuş kiçik kompozisiya hazırlanarkən Fikrət Sevinc müəlliməyə yaxınlaşıb xahiş edir ki, oynanılacaq kompozisiyada əsgər, şəhid rolu varsa müəllimə ona versin. Fikrət orta məktəbi belə yadda qalan bir şagird kimi başa vurur. 2016-cı ildə müddətli həqiqi hərbi xidmətə çağırılır. Xidmətini en saylı hərbi hissələrin birində başa vurub geri dönən Fikrət, həm anasının yoxluğu, həm də həyatın ona vurduğu ağır zərbələrə sinə gələrək ayaqları üzərində möhkəm dayanmaq, həyatını davam etdirmək məcburiyyətində idi. Bir çox yerlərdə çalışır. 2020-ci ildə Sokarda çalışan Fikrətin sanki
yoldaşlarından öz tərbiyəsiyle, təlim tərbiyəsiyle seçilən şagirdimiz olur. Bu məktəbdə keçirilən bu hərbi vətənpərvərlik mövzusunda keçirilən tədbirlərdə şahinlər, cəsurlar hərbi idman oyunda həmişə yoldaşlarından fərqlənirdi. O vətənə, torpağa bağlı şagirdimizin olmuşdu. 2014-cü ildə məktəbi bitirib, 2016-cı ildə hərbi xidmətə, növbəti hərbi xidmətə çağırılıb və hərbi xidmətdə iştirak edib. Hərbi xidməti başa vurduqdan sonra hərbi xidmətdə olduğu müddətdə həm də aprel döyüşləri olmuşdu. O aprel döyüşlərində də iştirak edib. Bu son bu səfərvərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təlimlərinə cəlb olundu və o da könüllü olaraq cəbhəyə getdi. Füzuli, Cəbrayıl istiqamətində gedən döyüşlərdə və Füzulinin, Cəbrayılın azad olunmasında igidlik göstərdi. Və Xocabəndin azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak oldu. O şəhid olandan sonra o cəsur döyüşçü medali ilə təltif olundu. Və biz nədir Fikrətə həmişə yad edəcəyik. Onu şəhid ruhu qarşısında baş əyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəbirlərin nurla dolsun. Mən Fərəcova Sevinç Əhliman Məmmədov adına Müslü Kənd Orta Məktəbinin müəlliməsiyəm. Özüm Ağdam sakiniyəm. 7-ci sinifdən bu məktəbə köçkün olaraq gəldikdən sonra bu məktəbdə şagird kimi şagird olaraq gəlmişəm və sonra da bu məktəbi bitirərək məktəbin məzunu olmuşam və sonra universitetə daxil olub bu məktəbə müəllim kimi işləmişəm. Yəni dolayısıyla bir Ağdam sakini kimi mən o müharibənin ən dəhşətlərini görmüş insanlardan biriyəm. Uşaq yaşlarıma baxmayaraq o travmanı almış insanlardan biriyəm. Və bu mənim hər zaman istər istəməz bir vətəndaş kimi borcum idi ki, yaxın keçmişimizi heç vaxt uşaqlarımıza unutturmayaq. Bacardığımız qədər uşaqlarımıza bu vətənpərvərliyi aşılayaq. Buna görə də mən əlimdən gələni edirdim müəllimlik fəaliyyətim dövründə etmişəm. Vətənpərvərlik mövzusunda Xocalı faciələri, 20 yanvar faciəsi və digər matəm günlərimizi heç vaxt uşaqlarımızın yaddaşından silinməsin, qan yaddaşımız heç vaxt uşaqlarımız unutmasın deyə biz tədbirlər keçirdirdik, yüksək səviyyədə tədbirlər keçirdirdik və bu tədbirlərin birində mən Fikrət balamıza bir rol vermək istəyirdim. Mən istəyirdim ki, şagirdlər özləri seçsinlər, yəni o sevə-sevə aparsınlar rollarını. Və Xocalı faciəsi idi, səhv etmirəmsə, o Xocalı faciəsinin il dönümü idi, anım günü idi. Dedim ki, mənə elə bir şagird lazımdır. Orada həm düşmən tərəfi göstərsin, tərənnüm eləsin, göstərsin, həm də Azərbaycan əsgərini tərənnüm eləsin və orada ağlayan anaları tərənnüm eləsin. Belə bir rolumuz var idi. Uşaqlardan təbii ki, seçdilər, hər kəs öz seçimini etdikdən sonra Fikrət əl çəkmədi. Dedi ki, müəllimə, nə olar? Mənə Azərbaycan əsgər rolunu verin. Hər zaman mən bunu, hər zaman deyəndə mən çox duyğulanıram özümdən asılı olmadan. Dedi ki, müəllimə, şəhid rolunu mənə verin. Orada çünki şəhid olmalıydık bir neçə şagird. Dedim ki, olar. Düz çox sevdiyim şagirdlərdən biri idi Fikrət. Erkən anasını itirdiyi üçün də bir başqa sevgim var idi o uşağa qarşı. Sanki istəyirdim ki, o uşaq heç zaman sevgidən əsirgəməyək o uşaq sevgini. Və həmin müharibə ərəfəsinin o keçməkeşlərində mən gördüyüm üçün mən bilirdim ki, onun yalnız qəlbində o, necə deyirək, sevgi həsrəti olan insan onu çox gözəl apara bilərdi. Və doğrudan da o uşaq orada həqiqətən də o qədər gözəl iştirak elədi ki, əskər rolunu o qədər gözəl iştirak elədi ki, və o son məqamda orada şəhid olmalı idi, yıxılmalı idi yerə və dedi ki, ay, elədi, güya onu vurdular, yıxıldı yerə. Dedi ki, o həmin bizim kollektivdə onun rəhmətlik nənəsi də işləyirdi bizim həmin ərəfədə.
nənəsi də baxırdı tədbirlərdə, hamı bütün kollektivlə iştirak edirik. Nənəsi, bir də gördük ki, nənəsi çox ağlayır. Niyə ağlayırsınız? Solmaz xala nə oldu? Dedi ki, mənə elə gəldi ki, o uşaq həqiqətən yıxıldı, həqiqətən öldü, həqiqətən şəhid oldu. Yəni o qədər vətənpərvər hissi ilə o yıxıldı, o qədər vətənpərvər hissi ilə o şəhid olmaq o qədər həvəsli idi ki, sanki istəyirdi. Sonradan mən eşitdim ki, yoldaşlarından eşitdim ki, yəni o əsgər yoldaşlarından ki, o doğrudan da sanki döyüşə atılmaq istəyirdi. Hər zamanda döyüşə atılırdı. Yəni bax, mən Fikrət haqqında çox söz deyərəm və mən hər dəfə də Fikrət haqqında nəsə deyəndə mən özümdən asılı olmadan gözlərim dolur, ağlayıram. Hətta öz ailəmizdə də, evdə də elə bilirəm öz balamı itirmişəm, həqiqətən deyirəm. Çox üzr istəyirəm, həqiqətən. Fikrət bizim hamımızın balamız idi. Biz hər birimiz istəyirdik ki, o hər zaman bizim sevgimizi hiss eləsin. O başa düşməsin, düşünməsin ki, o təkdir. Anasızdır. Ana sevgisindən məhrum olan. Bəli, ana sevgisindən məhrum. Çünki çox kiçik yaşlarda ana sevgisindən məhrum olmuşdu. Yadımdadır, belə bir onun anası dəfn olunduğu gün o dərsdən qaçmışdı anasının dəfni üçün. Yəni kiçik yaşda uşağı aldatmaq çox asandır, amma Fikrəti aldada bilmədik. Fikrətə biz başqa ana sevgisini verə bilmədik. Çünki o Fikrət başqa ana sevgisini sanki qəbul eləmək istəmirdi. Müəllimlərimiz hər birimiz səfərbər olurduq ona o sevgini vermək üçün. Amma elə bir ona yenə də çatmırdı ki, anasını çox istəyirdi. Həddindən artıq çox istəyirdi. Hətta yoldaşlarına da bir neçə dəfə demişdi ki, anam üçün çox darıxıram. Anamın yanına elə getmək istəyirəm ki. Düzdür, qürur duyuram. Bir müəllimə kimi qürur duyuram. Fəxr edirəm ki, mən şəxsən, mən özüm adımdan deyirəm, mən fəxr edirəm ki, o şagirdə mən dərs demişəm. O şagirdin müəlliməsi olmuşam və bu gün də fəxr edirəm onun haqqında nəsə deyirəmsə. O Fikrət mənə uşaqlığımı qaytardı. Fikrət mənə gəncliyimi qaytardı. Fikrət mənə doğulduğum torpağımı qaytardı. Fikrət kimi oğullar mənə uşaqlığımı qaytardı. Mən borcumu hərdən deyirlər ki, şagirdlər müəllimlərin borcundan heç vaxt çıxa bilməz. Mən deyirəm ki, Fikrətin borcundan mən müəllimə kimi heç vaxt çıxa bilməyəcəm. Çünki o mənə doğulduğum torpağımı qaytaran igidlərimizdən, cəsur igidlərimizdən biridir. Odur ki, mən onunla fəxr eləyirəm. Fəxr eləyirəm ki, mən elə bir uşağı tanımışam. Uşağı sevmişəm. Bu gün də onun haqqında çıxış etmək mənim üçün qürur vericidir, həqiqətən. Çox şükür ki, torpaqlarımız alındı, onların qanı yerdə qalmadı. Çox şükür, bugünə min şükürlər olsun ki, Ali Baş Komandanımızın zəfəri ilə, onun, belə deyək, əzmi ilə, oğlanlarımız, igidlərimiz bir sözü ilə, bir kəlməsi ilə, bir yumruq olaraq, bəli, birləşdilər, bütöv bir Azərbaycan olduq. İnanın səmimiyyətimə, bütün Azərbaycan xalqında mən bunu hiss elədim. Həmin ərəfədə, o 44 günlük ərəfədə mən hiss elədim ki, uşaqlar, kiçik uşaqlar belə Qarabağ Azərbaycandır deyib, necə fəxrlə belə bağırırlarsa, bu bilirsiniz nə demək idi, bu bizim... Bəlkə də uşaqlar Qarabağı görməyən uşaqlar, Qarabağı tanımayan uşaqlar bu sözü deyirdi. Bunun hamısını bizə Ali Baş Komandanımız bunu bizə aşılamışdı. Və ona görə də bugünkü gündə Fikrət kimi oğullar bir kəlməsi ilə qaça-qaça getdi, uça-uça getdilər. Şəhid olmaq üçün sipər oldular o vətən uğrunda. Və mən bununla fəxr eləyirəm, açığı fəxr eləyirəm. Bizim çox uşaqlarımız getdi. Bu kənddən neçə yüzlərlə uşaq getmişdi, yəni həmin ərəfələrdə. Mən onların hər biri ilə fəxr eləyirəm, hər biri ilə. Və gəldikdən sonra hər biri ilə ayrı-ayrıqda görüşmüşəm, ayrı-ayrıqda getmişəm, bağırıma basmışam. Və bu mən onların hər biri ilə fəxr eləyirəm. Fikrət isə tamam başqa cürdür. Fikrət elə bir zirvəni fəth elədi ki, o zirvəni bəlkə də adi ölümlə fəth eləmək mümkün deyil idi.